Ne için gelmişsin? Valideynlerimi Kastırama'da öldürüpler. Valideynlerini Rusya'da öldürüpler. Gözünüzün önünde. Neçe yaşın vardı valideyn? 12. 12 yaşında bunları sizin gözünüzün önünde öldürdüler. Neçe uşağıydınız? 2. O birisinin neçe yaşı var idi? 10. 10 yaş. Oğlan ya kız? Bir tane bacım var. Nece oldu ki onlar geldiler? Kim idi o gelenler? Papam Moskva'ya mala getirdi. Gece saat 12'de Moskva'ya mala çıkırdım. Mamam kapını açanda bir cavan oğlan girdi. Aha. Mamı vurdu. Gülleyle neyle? Aha. Silahla. Silahla. Papam benim kollarımda rəhmətə getdi. Atan oy Allah 12 yaşında. Mən ışıkları padiyaz söndürmüşdülər. Mamam... Mamam həmişə qlazukdan baxıb kapını açırdı. Bunlar padiyazdan ışığı söndürmüşdü, mamam görməmişdi. Mamam kapını açan kimi mamamı vurdu. Papam baltayla onu vurdu. O da papamı. Mən papama çox bağlıydım. Çox... Oğlan sonra papamı vurandan sonra mənə baxdı. Kapını açıb çıxa da bilmirdi. Gördü ki mən... Ay Allah, bu necə böyle? Amma göz gözü görmürdü. Bilmirəm nə tərdi. Sənə heç nə eləmədi? Yox, mənə baxdı, getdi. Qonşular görüb ki, padiyazda aşağıda 12 nəfər gözləyirdi, qara millətiydi. Onu maşına mindirib aparmışdılar. Mən sonra papam... Mamı papam balizaya olar götürənlər, bizi də apardılar. Və sizə kim onda baxdı? Onda biz çıxanda padiyazdan gördük, hər yer qan idi. Papam onu baltayla yaralamışdı. Mamam dedi ki, qaç papana su ver. Mən kömək, papamın tez sadını çıxartdım. Anan yaralı yaralı danışır. Mamam dedi, ma yaxın gəlmə, papana kömək, yəni, papana heç nə olmasın. Yəni, ən azından bir söz dedilər bu kim idi? Atan, anan, nəsə? Papam dedi ki, baltanı tutla, məni tutarlar. Papam elə bildi ki, sağ qalırıq. Ana da hamilə idi, hə? Anam hamilə idi. Papam qolumda, rəhmətə gəldi. Qan itirmək idi, ya necə? Papamın ciyarından vurmuşdum. Kim papamı da götürdülər, biz də gəldik Gədəbəyə. Aha. Papam dəfn elədilər, biz də qaldıq Gədəbəyə. Nənə baba yanında? Papamın 40 gündə mamı gətdilər. Mam reanimasiyada qaldı 40 gün. Onun yanında kim qalırdı sizin qohumlardan? Heç kəs qalmadı. Yaxşı, bəs bunu bizi öldürüblər, gülləliyiblər. Bu boyda qohum əqrabadan niyə bir o xəstəxanaya getməyib? Bilmirəm. Uca biz getməliydik Gədəbəyə. Mən apardılar, mən mamı gördüm reanimasiyada. Mamam dedi ki, papan sağdır, dedi mənə. Yalan dedin ama, təbii ki, sağdır. İfşu. Mamam ağladı, biz də ağladıq. Bizi götürdülər, samolyotla getdik. Sonra da babam havalandı. Mahi, ailə faciəsidir bu, necə? Baban öldükdən sonra kim baxdı sizə? Babamın bacısı məni Rusiyaya gətirdi. Sonra oğlumla evləndirdi. Ailə həyatı qurdum. 15 yaşında. 15 yaşında. Həmin şəxsin üzü yadınızdadır mı? Tam yox, amma... Üzü açıq idi. Aha, açıq idi. Cavan oğlan idi. Qaraşım. Arıq hündür oğlan idi. Deyirdi ki, məni öldürə bilərlər, həmişə qızım, ağıllı olun, bir-birinizi atmayın. Ay Allah. Həmişə, daşı çıxanda oturdu, bir əyğında, bacıma bir mənə oturdu, mənə dedi ki, ola bilər ki, mənə nəsə ola bilər, bacını heç vaxt atma, bir qısaq çürəni olsa belə bölün, o yadımdadır. Ölümünə neçə gün qabağıydı? Çıxmam, ölümündən bir neçə dəqiqə. Aman Allah. Gedirdi, qayıtdı. Biz oturdu, onu dedi, biz öpdü. Bacımı mənim. Və sonra qapıdan da çıxanda güllələndi. Aha.